Hər bir addımında ailə daxili münasibətlərdə adam övladını çox istəyir, həyat yoldaşı ilə, ailəsi ilə müəyyən isti münasibətləri var da hər birinin. Adam düşünə ki, necə eləyək ki, hamımız bir yerdə olaq. Buna hesablanmış indidən addımlar atasan. Onda dünya həyatı səhmana düşür. Onda kişi-qadın münasibətləri düzəlir. Onda can deyib can eşidirlər. Onda əlavə bu boşanmalara, ixtilaflara ehtiyac olmur. Biz istiyoruz əsasından bunu həll eləyək. Çünki ümumiyyətlə, hələ də biz 21-ci əsrdə qadına niyə biz zorakılıq eləyirik? Ümumiyyətlə, insana qarşı niyə zorakılıq olmalıdır? Niyə görə? Niyə görə bu mövzular hələ də aktuallığını itirmir ki, adam adamın canavarı deyil axı. Adam ailə daxili münasibətləri axirətlə əlaqələndirsə, can deyib can eşidər. Bir-birinə mane olmaz. Bir-birinə köməkçi olar. Adam biri ilə evlənəndə denən eləsini seçim ki, həmişə bununla olum cənnətdə də. Bunu da düzgün qərar verərsin. Görürsən, ahirəti dünyaya gətirəndə, aktiv hala gələndə ahirət inancı bütün qərarları tənzimləyir, düz qərarlar, düzgün yol götürürsən. Onda müsəlmanlar ahirət inancını aktivləşdirsəydilər, inkişafın ən nəhayət həddinə dünyada çatmışdılar. Ən düzgün qərarlar vermişdilər. Din bizi anladır ki, sən əbədisən və bu müddət ki, sən buradasan çox qısadır. Kim ki, böyüyüb artıq uşaq deyil, bilsin ki, bundan sonra tez sürətlə keçəcək həyat. Həyatın ən uzun hissəsi uşaqlıq hissəsidir. Çox gec keçir adam, amma sonra böyüyən kimi başlayır sürətlə getməyə. Bunu mən özüm həyatımda təcrübə eləmişim. Çox sürətlə, illər necə keçir adam özü də başa düşmür. Bunu başa düşəndə ki, çox sürətlə keçir, adam orada nəfəs alır, ahirətdə, burada gəzir dünyada. Gəzə-gəzə orada nəfəs alır. Ahirət inancı mədəniyyətimizə çevrilsin. Mədəniyyətimizə. Allah bu qədər ki, ahirətdən danışır bizi böyütmək üçün. Həyatı bütün miqyası ilə görmək üçün. İndi mənə dinləyənlərdən diqqət istəyirəm. Sözün əhəmiyyətli hissəsinə keçid eləmək istəyirəm. İstəyirəm ki, bu yerdə diqqət edəsiz mən nəyə demək istəyirəm. Həyat qısadır. Qısa olduğu üçün dəyərsizdir. Yəni, dəyməz də bir çox şeylərə görə qanunu qaratmaq, sevinmək, incitmək, incimək. Gəldi nəsiyyət istədi. Elə çox istəyirəm bu sözü mənim xoşuma gəlir. Alimdən nəsiyyət istədi, dedi iki şeylə. İncitmə və incimə. Bunu eləyə bilsin, çox böyük adamsan. O ki, xırda şeylərə görə küsürsən, incirsən. Bunlar hamısı olur ki, sən çox əhəmiyyət versən əhəmiyyətsiz şeylərə. İncimək, küsmək, onu göstərir ki, insan kiçiydi, cılızdı. Uman yerdən küsəllər filan, bəzi məqamlar o küsmək də deyil, o məsələn, nəyisə təmənna eləmək, o bəzi məqamlarda olar. Amma ki, incimə və incitmə, Bu cür yaşamaq üçün gərək həyatın əbədiliyini görəsən və buradakı həyatın müvəqqətiliyini. Müvəqqəti şeylər üçün adamları incitmək olmaz. Bir dənə, belə deyim, bütün dünyanın hamısı bir insanın ürəyinə yox, atılan dırnağına dəyməz. Çoxunu sən elə bir qəmləndirəsən nəyəsə görə. Bu baxımdan həyata önəm vermə qısadır. Amma. Da bura diqqət etməyinizi xaric edirəm. Amma ahirət həyatına təsir baxımından dünya çox önəmli yerdir. Dünya çox önəmli yerdir. Bir baxımdan qısadır, əhəmiyyətsizdir, Allah kiçildir dünyanı. Bir baxımdan mənim gələcək mənzilim burada müəyyən olunur. Burada artıq diqqət və həmin önəmsiz dünya çevrilir olur önəmli sənin üçün. Sənin hər bir hərəkətin oradakı yerini müəyyən eləyir. Sənin hər bir anın. Canın çıxandan sonra, dünyadan gedəndən sonra, özü öldür, oradakı mənzilində bir santimetr dəyişikliyi eləyənməcəksən. Bağlandı qapı. Neynəcəksən, buradadır. Onda görürsən ki, bayaqdan ki danışırdın, önəmsiz dünya gəlir, bu baxımdan baxanda önəm kəsb eləməyə başlayır. Olur çox önəmli bir yer. Çünki sən nəticəyə, oradakı nəticəyə ancaq burada təsir göstərə bilirsən. Buradan getdinsə nəticəyə təsir imkanım bitdi. Vəssalam. Oradan ancaq nəticə görməyə gedirsən.
Bu baxımdan dünya oradan mühüm yerdir. Oradan daha mühümdür. Bu baxımdan götürəndə. Çünki sən burada hər bir hərəkətin, düşüncən, addımın oradakı mənzilvə bu və ya digər dərəcədə təsir göstərir. Biz mənzilimizi burada seçirik. Beş günlük dünyadır, qısalıq baxımından bəli. Əhəmiyyət vermə çox, özü öldürmə bəli. Əhəmiyyətsiz bildiğin kiçik bir şeysən, mənə dəyməzsən sən. Amma bu beş günlük müddət fürsətin var. Nə əldə eləyəcəm buradadır, onda həmin dünya başlayır sənə əhəmiyyət kəsb eləməyə. Bu baxımdan baxanda möhkəm yapışırsan dünya həyatından. Ciddi yanaşmağa başlayırsan, hər anın buradakı həyatın, sənin oradakı milyardlarla ilə il yaşayacağına təsir göstərir. 10 nəfər adam oturub bir yerdə, biri durdu hamıya çay gətirdi. Bu bir dənə çay gətirməklə buradakıları, məsələn, 1000 il işıq sürəti ilə geçsin, o boyda məsafədə qabaqladı, keçdi qabağa. Belə bir imkanı var bu dünyanın. Belə bir potensialı var. Hər saniyəsi oradakı mənzilvi qaldıra bilər, 100 illərlə qabağa sala bilər səni. Onda deyirsən ki, yox, bu fürsətdir, bəhrələnməliyəm. Başlayırsan həmin o dəyərsiz dünyaya, bu baxımdan əhəmiyyətli yanaşmağa. Bir Subhanallah fərqi orada, birinin artıq Subhanallah deməyinin fərqi, 100 illərlə məsafədir. Çünki geniş aləmdir ora. Orada fərqlər də genişdir. Bir Subhanallah birindən qabaqdasansa, mənzilləriniz arasında 100 illərlə fasilə yaranır. Bax, bu inanc insanı aktivləşdirir. Deyirlər, qərblilər aktivdir, müsəlmanlar ölü. Çünki axirət inancının ancaq dünyanın əhəmiyyətsiz hissəsi izah olunub. Amma bu baxımdan baxmayıblar ki, burada hər şey həll olunur. Mən gərək hər an qədrini bilim fəaliyyətdə olun. İmam Sadiq Aleyhisselam buyurur ki, Allaha bəndə olan adamın bir saniyəsi boş keçmir, dayanmadan fəaliyyətdədir. Çünki buyurur ki, hər saniyə yüksəliş imkanıdır. İçində əyləncə də var. Əyləncə də var. O deməkdir, həmişə işləyir. Əyləncə də nə üçündür burada? Yenə də həmin hədəflə əlaqələndirilir. Biraz dincimizi alaq ki, yolu yenə gedək. Əyləncə də olur yolun tərkib hissəsi. 20 dəqiqə, 1 saat oturaq deyək, gülək. Cənnətdə bir yer qərar veriblər. Adı Darul Fərəhdir. Darul Fərəh yəni sevinc evi. Şadlıq evi. Şadlıq evi kimlər üçündür? O kəslər üçün ki, başqalarını sevindiriblər, şad ediblər. Onda zarafat da yaxşı olur. Deyəsən, güləsən, həddində, qaydasında. İki günü bir-birinə bərabər olan adam məlundur bizim Peyğəmbərimiz Əhl-i Beyt buyurur. İki günü bir-birinə bərabər olan adam lənətli idi. O qədər önəm verir inkişafa. Hər saniyən inkişaf olsun. Həyatın hər saniyəsi, hər anı ayrıca ucalmaq imkanıdır. Ayrıca yüksəlmək imkanıdır. Onda həyat müsabiqəyə çevrilir. Olur əyləncəli bir oyun. Sənin axirətdəki evin İmam Hüseynin evi ilə məsafəsi nə qədərdir? Heç vaxtda düşünürsən. Bu dünyada müəyyən olunur. Canın çıxandan sonra o mənzillər arasında fasilə yaxınlaşa bilməyəcək. Yaxınlaşması mümkün deyil. Məsafəni heç nəyib yaxınlaşdıra bilməyəcəksən. Nə qədər buradasan bunun fikrində ol. Bəli, bu baxımdan dünya çox önəmli yerdir, çox əhəmiyyətli yerdir. Bu dünyanın hər bir məhdudiyyəti səni inkişaf elətdirir. Sənin mənzilini artırır. Futboldan keçən dəfə misal çəkdim. Futbolisti, məsələn, indi adını çəkəkdən hansısa, məsələn, məşhurları kimdir, məsələn, Messidir, məsələn, Ronaldadır, flankəsdir. Bunları bu həddə çatdıran nədir? Məhdudiyyət.
O məhdudu, hər adə bir dənə top olsa, oyunçuluq məharəti üzə çıxmaz. Hər tərəf qapı olsa, oyunçuluq məharəti olmaz, üzə çıxmaz. Bütün bu məhdudiyyətlərdir ki, onun içində olan o oyunçuluq potensialını reallaşdırır, həyata keçirir, inkişaf etdirir. Həyata da baxışın belə olsa, dünyadakı məhdudiyyətlərin hər biri sənin oradakı mənzildə yüksəlişə səbəb olur. Elə baxsan, başqa cür yaşayarsan.